Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin dəstəyi ilə Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyi tərəfindən şəhid uşaqları üçün təşkil olunan yay istirahət düşərgəsi başa çatıb. Xüsusi hazırlanan proqramlarla həyata keçirilən düşərgənin sonuncu günündə şəhid övladları peşəkar təlimçilərin təşkil etdiyi əyləncəli idman oyunları və animatorların qatıldığı şov proqramda iştirak ediblər. Peşəkar psixoloqun yardımına ehtiyacı olan uşaqlarla fərdi reabilitasiya işi aparılıb. Günün sonunda düşərgə iştirakçıları üçün mini futbol oyunu təşkil olunub. İntellektual və əyləncəli oyunlarda özlərini sınayan şəhidlərimizin övladlarına sertifikatlar təqdim olunub. Qeyd edək ki, Sosial Xidmətlər Agentliyinin sosial sifarişi əsasında Qubada həyata keçirilən layihəyə 29 iyul tarixində start verilib. İki mərhələli yay düşərgəsinə ölkəmizin müxtəlif bölgələri üzrə yüzədək şəhid uşağı cəlb edilib.